İki il ərzində apardığımız müşahidələr onu göstərir ki, COVID-19 müəyyən dövrlərdə xəstə sayının artması və azalması ilə müşahidə olunur. Xəstə sayı artsa belə, biz bu yükü qaldıra biləcək gücdəyik. Bu sözləri reala müsahibəsində Təbibin icraçı direktoru Vüqar Qurbanov deyib. Sadəcə bizim ıı, ölkə rəhbərliyində ciddi nəzarətində olduğu üçün bu məsələ bəs həm atılacaq addımlarla bağlı, tədbirlərlə bağlı, profilaktik tədbirlərlə bağlı, müalicə taktikaları ilə bağlı. Heç bir sıxıntımız yoxdur. Yəni xəstə sayı artsa belə, yəni biz bu yükü qaldıracaq ə, səviyyədəyik. Həm tibb məsələlərimizdə, həm həkimlərimizdə, həm ortopedistlərimizdə dedim ki, buna hazırlıq ən yüksək səviyyədədir. Azərbaycan Peyvəndə qoşulan ilk ölkələrdəndir. Yəni ətraf ölkələrdə peyvənd sıxıntısı yaşandı, dərdə ölkəmizdə cəmi prezidentin təqdirilə ürəkmiz artıq peymentəmə prosesi başlamışdır və fərqli-fərqli peymentlərin olunması artıq vətəndaşlarımıza həyata keçirilir. İlk növbədə peymentəmə prosesinə tibb işçilərindən başlandı. Bu müəyyən bir dövrdən sonra isə vətəndaşlar ə, artıq peymentəməy cəlb olundu və peymentəmənin də nəticəsində həm xəstəlik sayının azalması ə, müşahidə olundu. Effektiv bir nəticələr peymentəmənin də nəticəsində ə, effektiv nəticələr əldə edilib. Eyni qaydada bu gün də davam elir və məqsədimiz odur ki, həm təbii immunitetin yaranması ilə ə, yanaşı, həm peyventə mənəselsəndə də yaranan immunitet vətəndaşımız üçün vacibdir və bu proses eyni qaydada yenə də davam edəcək. Qeyd edək ki, təbibin icraçı direktoru Vüqar Qurbanovla geniş müsahibəyə bazar günü 21.00-da Mirşainin vaxtında baxa bilərsiz.